Haber verdiğimiz gibi bugün Bakıdan 47 sərnişin Şuşanı ziyaret etmeye gelip ve biz size bildirdik ki həmin sərnişinlerin içerisinde Şuşalılar da var. Elə mənim yanımda Şuşanı işğaldan 30 yıl önce 1992 yılın mayın 8'inde tərk edən sonuncu vatandaşlardan bir de var, Rustamov Kamil. Kamil Bey Şuşada doğulub, Şuşada yaşayıp, Şuşada büyüyüp ve arkamızda gördüğünüz bu binada illərlə yaşayıb və işğal nəticəsində buranı tərk edib. İndi isə 30 ildən sonra o yenidən Şuşaya qayıdıb. Kamil müəllim, gözünüz aydın olsun. Şuşaya qayıtdınız 30 ildən sonra. Yəni bilirəm biraz çətin də danışmaq, hisslər, yəni təəssüratlarınız həqiqətən çox maraqlı olardı. Yəni siz bizi həm evinizi buradan göstərin, həm ümumiyyətlə bura gələndə hansı hisslər yaşadınız, onları bildirin. Mən deməli 30 ildən sonra ki mən gəldim bura, yoldan bura çatana qədər mən çox hisslər keçirmişəm. Ki tez çatım Şuşa. Artıq gəldim, çatdım. Gəldim, gördüm, düzdür, çox sevinirəm. Belə sevinirəm ki, yəni 30 ildir biz torpağımızdan uzaq düşmüşük. Erməni vandalları bizim torpağımızı işğal edib. Amma bu günləri bir il bundan qabaq bizim hörmətli prezidentimiz cənab İlham Əliyev Ali Baş Komandan və bizim müzəffər ordumuz 44 gün müharibədə qələbə çaldıq. Torpağımızı geri qaytardıq. Allah prezidentimizin köməyində dursun. Ordumuzun köməyində dursun. Şəhidlərə Allah rəhmət eləsin. Qazilərimizin can sağlığı, yaralarımızı Allahdan şəfa diləyirəm. Bugün sevincimin həddi yoxdur. Elə evə baxıram. Ha, evinizi göstərin, buradan elə göstərin. Bak, bak, o turba olub, ikinci bu turba olan ev mənimdir. Ağ, ağraraq olub, ağ. Ha, maşın üzərindəki, kamazın üzərindəki. Bəli. O bizim məclisim evdir. İkinci mərtəbə. Bəli, üçüncü mərtəbə gedir. Üçüncü mərtəbə gedir. Sonuncu dəfə oranın mayın 8-də tərk edir. 8-də görüşəm. Ondan sonra 30 ildir görmürəm, xəbərim yoxdur. 30 ildir. Bir gün elə gəldim, gördüm, elə bil o 30 ildə yaşadım həyəcanı bir 3 dəqiqədə orada bir balaca duydum ki, mən bu evdə yaşamışam. Bu ağırdı, ağır işdi, çətin işdi. Deyin, Allah bütün Şuşaların hamısına qismət eləsin, gəlsin evlərini görsünlər, Şuşanı görsünlər. Şuşa gözəl şəhərdir, Şuşa bizim həyatımızdır, doğrudan. Onun daşı da, torpağı da bizə əzizdir. Qurban olum onun torpağına, qurban olum onun daşına. Biz Şuşasız yaşaya bilmirik, harada olsaq yaşaya bilmərik. Bizə bura lazımdır. O önəmli deyil, evlər uçuqdan, bu düzələcək. Əsas məsələ torpağımızdır. Ayağımız bu torpağın üstündədir. Allah eləsin, ömrü boyu da ayağımız bu torpağın üstündə olsun. Bir də o yad etsin, o mənfur düşman bizə heç vaxt bizim torpağımıza soxulmasın. Çünki əgər soxularsa, cənab prezident deyir ki, dəmir yumruq ayrı cür olacaq. Çox sağ olun. Sağ olun. Bir daha gözünüz aydın olsun. Ümid edirik ki, inşallah bundan sonra da gəlib evdə qalarsınız. Dünyaya yayırsınız. Sağ olun, əziyyət çəkirsiniz. Sağ olun, Kamil müəllim. Bəli, xatırladım ki, Kamil bəy göstərdi öz evini və təbii ki, ağırdı, hisslər ifadə edilməzdi. Sonuncu dəfə həmin o 3-cü mərtəbədəki evi Kamil bəy 1992-ci ilin mayın 8-də səhər saatlarında tərk edib Şuşa ermənilər tərəfindən işğal olanda və artıq bugün Şuşa azaddır. Şuşada 3 rəngli Azərbaycan bayrağı dalğalanır və Kamil bəy kimi minlərlə insan elə çox qısa müddətdə Şuşaya qayıdacaq və elə bu evlərdə yaşamağa davam edəcək.